Qazaqstan sərhədində pozmağa cəhd göstərən Azərbaycan vətəndaşları saxlanılıblar. Dövlət Sərhəd Xidmətindən bildirilib ki, may ayının 21-də saat 2:12 radələrində rayonun 2-ci Şıxlı kəndi arasında yerləşən sərhəd zəstavasının xidməti sayəsində sərhəd nariyadı tərəfindən Azərbaycanın Gürcüstan istiqamətində dövlət sərhədinin pozulmasına dəlalət edən əlamətlər aşkar edilib. Sərhəd zəstavası dərhal silaha komandası ilə qaldırılıb. Ərazi qapadılıb. Həyata keçirilən tədbirlər nəticəsində Dövlət adını pozmağa cəhd göstərən beşi az yaşlı olmaqla altı nəfər Azərbaycan vətəndaşı saxlanılıb, araşdırma zamanı onlardan 1997-ci il təvəllüdlü Bukavadze Aybəniz Rafiq qızının əvvəllər də eyni cinayət əməlinə törətməsinə görə axtarışda olması müəyyənləşdirilib. Faktla bağlı əməliyyat-istinqaq tədbirləri davam etdirilir.